أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وإذ نجيناكم من آل فرعون يسومونكم سوء العذاب يذبحون أبناءكم ويستحيون نساءكم وفي ذلكم بلاء من ربكم عظيم واذ فرقنا بكم البحر فانجيناكم واغرقنا ال فرعون وانتم تنظرون واذ واعدنا موسى اربعين ليله ثم اتخذتم العجل من بعده وانتم ظالمون ثم عفونا عنكم من بعد ذلك لعلكم تشكرون واذ اتينا موسى الكتاب والفرقان لعلكم تهتدون واذ قال موسى لقومه يا قوم انكم ظلمتم انفسكم باتخاذكم العجل فتوبوا الى بارئكم فاقتلوا انفسكم ذلكم خير لكم عند بارئكم فتاب عليكم إنه هو التواب الرحيم وإذ قلتم يا موسى لن نؤمن لك حتى نرى الله جهرة فأخذتكم الصاعقة وأنتم تنظرون ثم بعثناكم من بعد موتكم لعلكم تشكرون. وظللنا عليكم الغمام وأنزلنا عليكم المن والسلوى. كلوا من طيبات ما رزقناكم. Və onlar zülm etmədilər, lakin özlərini zülm edirlər. Sadəqallahu l-Aliyyu l-Azim. Qurani-Kərim tərcüməsi, səhifə 8. Və yadınıza salın o zamanı ki, sizə ən ağır işgəncələr verən Oğlanlarınızın başlarını bir yerdə kəsən, qadınlarınızı isə diri saxlayan Firavunculardan onların caynağından nicat verdik. Bu işdə sizin üçün Rəbbiniz tərəfindən böyük bir imtahan var idi. Və yadınıza salın, o zamanı ki dənizi sizin üçün yardıq, beləliklə sizə nicat verdik və siz baxıb-baxa Firavuncuları suda batıraraq boğduq. Və yadınıza salın o zamanı ki Musa ilə 40 gecə vədələşdik ki, həmin müddət ərzində Tur dağında Tövratı ona vəhy edək. Həmin vaxt siz ondan, o getdikdən sonra buzova ibadət etməyə başladınız və həmin halda zalım idiniz. Həmin vaxt o işdən sonra sizi əfv etdik ki, bəlkə şükr edəsiniz. Və yadınıza salın o zamanı ki Musaya səma kitabını və haqqı batıldan ayıran verdik ki, bəlkə hidayət olasınız. Və yadınıza salın o zamanı ki, Musa öz qəvminə dedi: "Ey mənim qəvmim, həqiqətən siz bu zola sitayiş etməklə özünüzə zülm etdiniz. Odur ki, Yaradanınıza tərəf qaydaraq tövbə edin və özünüzü öldürün. Tövbə və zahidliklə öz nəfsinizi istəklərinizi öldürün yaxud günahsızlar bu zova sitayiş edənləri öldürsünlər ki bu əməl yaradanınızın yanında sizin üçün daha yaxşıdır beləliklə belə etdikdən sonra Allah sizə nəzər saldı və sizin tövbənizi qəbul etdi çünki o çox tövbə qəbul edən və məhribandır və yadınıza salın o zamanı ki dediniz Ey Musa, Allahı aşkar surətdə görməyincə sənə əslə iman gətirməyəcəyik. Beləliklə gözünüz baxa-baxa sizi ildırım vurdu. Ölümünüzdən sonra sizi yenidən dirildik ki, bəlkə şükr edəsiniz. Və Sina səhrasında sərgərdan qaldığınız zaman buluddan başınız üzərində kölgəlik düzəltdik və sizə mən Bir nə ağac şirəsindən hazırlanmış yemək və bildiriş endirdik və dedik: "Ruzunuz etdiyimiz pakt amlardan yeyin. Onlar itaəssizlik və naşükürlük etməklə bizə zülm etmədilər, lakin özlərinə zülm etdilər."